Görüyorsunuz, görüyorsunuz. Hal-hazırda Qəbizdərədə gedirik. Zaqatala Qəbizdərə. Bəli. Deməli, Mazıq kəndini keçirsiniz. Mazıq kəndini keçirsiniz. Yox, nə düşürsən orada şəkil çəkdirəcək yer var. Beton cəldir, su qoyulur. Görürük Alban məbədi. Hazırda İlusu şəlaləsinə baxırıq. Təvəssüm istirahət mərkəzi. Meşəbəy istirahət mərkəzi.
Şəkidəki evimiz. Bambuq ağaçlarının olduğu yerə gəldik eləyə bilməzsiniz. Yəni canlı gözlə görmək çox möhtəşəm bir şeydir. Yəni bəli, Azərbaycanda bir ilk. Bu da poliklinikada ha. Ha, Gurgur'da donmuş şelaledeyim. Kimi de tahminen 3.5 kilometre, 3 kilometre piyada gelerek Qırız kəndindən bura gelerek turumuza devam edelim. Şəki Alban Kiş məbədi. Ən maraqlı baxlar burada olar da, əsas olur. Gördüyünüz kimi necə gözəl bir mənzərə sizə gətirmişəm. Baxın. Tur rəhbərimizi dəyərləndirin, xahiş edirəm. Gözəl Alqıştan. Bəli. Biz burada bir yana dizilərik,
Artık mini Venice'de kayığa binmişik. Devam edirik. Bu aslında bir adam 3 vaze indi. Bəli. Yes. Sabi. Ya da bura koy da istersen, yere koy onu.